Bugünkü dərsimiz Süleyman Qəbədəyə ana dramıdır. Ana dramında ilk öncə bir pərdəli dramdır. O nöqtədə ilk öncə obrazların adı ilə qarşılaşırıq. Dramımızın ana obrazı Səlmadıdır. Qampolat Səlmə onun oğludur. İsmet Qampolatın nişanlısıdır. Səlim İsmetin qardaşıdır ə gəncləsdik və bu səlimin dostudur. Orxan İsmətə vurulmuş bir oğlandır. İczetlə Murat da Orxanın yaxın dostlarıdır. İkinci səhifə ilə başlayır ki, Dağlıstanda otlu ağaclıq, kiçik bir bağça təsvir olunur və bağçanın ucunda sadə, təqranə bir evciz görünür. Uzaqda lətif, rəngarəng -rəng buludlar, yüksək və mavi dağlar nəzərə çarpar. Alma ananın nitqi ilə başlayırıq. Heç başlayanda onun yəni Manal da qo ilə başlayır. Qapının önündə oturub çox düşüncəli olur. 2 dəqiqə sonra qalxıb üzünü göy səmtinə tutur və sinirli və həyəcanlı bir səslə Tanrıya müraciət edərək danışmağa başlayır. Ey mərhəmətkanı, ey ulu Tanrı. Ey yerl yerlərin, göylərin hökmudarı, inayat qıl, yox başqa bir havadar. Yalnız varım yoxum, tək bir oğlum var. Ah Qampola, Nuri didəm evladım. 3 ay var ki məktubunu almadım. Deməli, burada Selma ananın istiqində biz öyrənirik ki, 3 ay var imiş ki, Qampoladtan məktub almırıq. Biz bunu Selma ananın monoloqunda öyrənirik ki, 3 aydır Qampoladtan məktub gəlmir. 3 ay var ki, taqət qalmamış məndə. Gözüm yollarda intizar içində. Hər gecə gördüyüm qanlı rəyalar göstərir ki, qorxulu bir xəbər var. Bir ildan fəzlədir hər ay hər 15 məktub yollardı, eylərdi sifariş. Niyəçi onunda olsun belə qatil? Xeyr, xeyr, oğlum vəfasız deyil. Lakin məni məhv edir bu intizar, gündən-günü qəlbimdə şüfa atar. İsmetin gəldiyinə diqqət edərək, ah gəlir İsmet, nəsdən məhcub. Qız deyil, bir mələkdir. İsmət gülər üzünlə gəlir. İşdə i̇şte məktub. Kimdən qızım? Qanpolatdan. Deyir kim verdi? Qonşumuz Qorxmaz oğlu Müslüm verdi. Sərmə ana sevinir. Nasıl Qanpolatdanmı? İsmət deyir ki, "Dədə yoxdur, nasıl Qanpoladın?" Deyir ki, şükür tap sağlamdır. Deyir, gəlməyormu? İsmət deyir ki, məktubda yazmış tamam. Ah gözəl İsmətim, otur evdə sən, biraz tək başına çalğı çal, əylən. Mən də indi məktubda hər nə varsa oxutdurub tez gəlirəm. İsmet Pəkalay deyir, Səlma gedər. İndi İsmetin monoloğu var. Ofqan Polad, kim bilir şimdi nərdə. Mən burada yalnız o qürbət elərlə. Bir il əvvəl nişanlandım bənə, Taliya o gündən düşmən olmuş bana. İsmetin e, monoloqundan da məlum olur ki, bir il əvvəl Qampolatla nişanlanıblar. Artıq onsuz hər şeyi gözümdə məhsun, bir an həyatımdan olmadım məmnun. Qapıya açıb içəri girir, bir az sonra Orxan ilə İzzət bir tərəfdən çıxır. Orxan deyir: "İzzət, İzzət, sən bir tərəfdə bəklə, sakın İsmet səni görməsin hələ." İzzət deyir ki: "Kim bilir, bəlkə o heç yoxdur evdə." Bu sırada qarmğın səsi eşidilir. Orxan deyir: "İşdə qarmğın səsi, odur əlbəttə, odur o. Bax nəslə ruhlu bir çağıb." İzzət deyir ki, evət, məhsul gönül, məhsul musiqi. Orxan deyir ki, ah qız, nə qız sultanlara layiqdir. Fəqət zalım qampolada aşiqdir. Hər gün xəbər tutar gedib gələndən onun adı bir an düşməz dilindən. Zavallı, kendi hüsnündən xəbərsiz, bilmir ki, eşkindən divanəyis. Bilməm onu nasıl dərdi anlatmalı, yalnız yalvarmalı ya qorxutmalı. Kəndisi arkasız yoxsuldur gerçi. Lakin o qızda bir böyüklük var ki, hər zaman rast gəlsəm ruhum sarsılır, dilim söz söyləməkdən aciz qalır. İzzət deyir: "Orxan, sən bir igitsən, düşün bir az, billah bu hal sənə yaraşmaz." Orxan deyir: "Pəki nə yapmaq gərək? Burax varsın, qız öz-kənizə gəlsin, sənə yol varsın." İzzət deyir: "Buna Orxan der ki: "Xeyr, bu iş mümkün deildir. Haşa, mən dərdimi açıb da başdan-başa eşqimi söylərim. Qıza göstərsə xoşbaxt olur." İzzət der ki: "Büs bütünlər dedərsə, Orxan, qəm yemə. Orxan pək də aciz deyil." Baan qarmının səsi kəsilir. "Xeyda İzzət, susdu qarmın, sən çəkilib get." İzzət 4-5 addım geri çəkilir. Orxan qayətiyyətli, inan ki, alt üst edərim aləmi. İsmat Orxanı radd edər, öyləmə. Allah şahid, ban olmazdı dəm saz. Bu torpaqda ondan biri də qalmaz. Yaşardağlar başında qartal kimi qoşar səhralarda bir moral kimi bəndən başqa bulunmaz bir ənisə. Bu sırada İsmat dışarı çıxır. Orxan deyir ki, aman nə yosma qız, izzət ağ ah çəkir. Orxan deyir ki, çəkil-çəkil, izzət çəkilir. Orxan kəndi-kəndinə yazıq. Əsla qızın könlün şad deyil. Allah Allah, həm dalğın, həm də məstun, bir başqa bir baxışda elər insanı məcnun. İsmetə doğru aman, yarəb, İsmet, İsmet, İsmet Orxanı görüncə heyrət içində ah orxan edir. Orxan deyir ki, nə var, nə yox? İsmet deyir ki, çox şükür, Qampolatdan bu gün bir məktub gəldi. Nə də səlma qonşudadır, indi gəlir. Pəkäla, fəqət niyəcən, keçmiş mənləyi busun məktubu oxusun, xatircəm olsun. Pəki evdə kim var, kimsə yox? İsmət: "Allah sərgəsi, nədir bu halət? Vətəninizin solmuş, çəhrən dəyişmiş. Qolay səlma deyil bu sadə biri." İsmət deyir ki, "Əvət doğru, fəqət məraq intizar, biraz sıxmış bənim. Qərib halım var, qampolad keçsin qürbətdə sırınsın." sən burada ancaq sol qayğı çək düşün lakin təhammüldən başqa çaray nə ismət soruşur yazıq ismət yazıq sənin üstünə mənim kimi binlərcə aşiq varkən ağsız ah, torxansız allahın seversən söylədiyim sözlər yalan mı söylə söylə ismət yalan mı bir fikir elə bütün dağıstanda var bir şöhrətim yüksək dağlardan böyükdür həsmətim hörmətim izzətim varam sərvətim Nəslim nəcavətim, gücüm, qüdrətim günəş kimi parlıyor, kən faqat bən yalnız məhdunum sənə, ah yalnız sən. İsmet deyər ki, Orxan yetəri yetər. Orxan deyil İsmet, bir düşün, səndən başqa bir düşüncəm yox bu gün. Bütün qızlar əsir ikən eşqimə, bən sənin eşqindən batmışam qəmə. Səbrim tükənmiş, taqətim kəsilmiş, ruhum, ağlim uçmuş, uykum çəkilmiş. Səndə əslən mərhəmət yoxmu? İsmət barmağındakı üzüyü göstərərək hiddətlə deyir. Orxan, içdə işte barmağımda gördüyün nişan qan-poladdan bir yadigardır bana. Ömrüm olduqca bağlıyım mən ona. Orxan deyir. Bir üzükdənmi eylərsən iqtizar? Əvət, bu bir zəncir ki, heç qırılmaz. İsmət, onun heç bir mənası yoxdur. O bir boş xəyaldır, səni qorxudur. Bizik nişan yalnız gönüldür gönül olma çocuk sən gəl bana ver gönül yarını atlanıb bu köydən çıxalım iit kimsə qarşı çıxsın bakalım kəndi-kəndinə heyrətlə allah allah yenə çatıldı qaşlar dəhşət verir qart qartalvari baxışlar bu sözü bu dəhşət verir qart qartalvari baxışlar sözünü ə, orxan İsmetə deyir söylə fikrin nədir cavab ver İsmet İsmat usanmış və sinirli bir halda: Artıq yetər. Allah için çəkil get. Hürmətin, izzətin, varın, şöhrətin, nəslin, necabətin, gücün, qüdrətin həpsənin olsun. Get, çəkil get Orxan. Mən ayrılmam o yox Sulqan Poladdan. Bütün dünya alt üst olub dağılsa, ondan başqa sevdiyim yoxdur əsla. Orxan deyib: İsmat, artıq mənim təhammülüm yox. Səngəl bu işdə pekinad etmə çox. İnan, gözəl, səmər verməz bu inad sən sağ qalarsan nə də qan polad get nə aparsan yap çəkil get durma ah öylə bəncə bəllidir ki olmaz dəkənsiz göyünçə hər nazına bənirlərim təhəmmül ancaq ayrılığa təbət vermişkil bəndə artıq can qalmamıs mərhəmət mərhəmət qıl insafsız olma ismət ya gəl canımı al ya ver təhirə can işdə i̇şte sən işdə işte xəncər işdə işte orxan xancanı çəkib ismətə uzadır. İsmət xəncəri alaraq istəxslə afərin, afərin bu zərbə dəstə. Heç raz gəlmədin bən bu öydə zərbə çəssə. Çocuk huqdan bəri bu məmləkətdə vardın bu sinnə, amma sən fitrətdə, sən xissətdə bir qəhrəman görmədim. Sən təbiətdə bir insan görmədim. Bu haksızlıq, bu acizlik, miskinlik bir mərd üçün çəkilməz dərdi mühlik. Yazıq Orxan. Billah yazıqlar olsun. Təmbiriyi getsin. Sana çox har olsun. Əlindəki xəncəri bir tərəfə atıb gedərək əvəz-i çox har olsun. Orxan, getmə dur İsmet. İsmet, hədiyyə eşitməyə yox məndə qüdrət. Dur dedim, dur. Artıq çəkil get yer. Billah məhf olursun. İsmet xəncəri göstərər, al işdə işte xəncər deyil və uzaqlaşır. İzdə çıxıb yola baxaraq Orxan, gələn var, aman çəkil durma. Orxan ah salım deyir. Bizlət gəl canım, kəndini yorma, deyərək çəkilirlər. Orxan der ki, İsmet, İsmet, getdi unutma lakin. İsmet, get hər nə istərsən yap, alçaq miskin, etinansızca evə girir. Orxan ahbäm və bizlət deyir, sus canım, sus. İsmet bizlətə Orxan'a deyir ki, Orxan, gəl haydi. Orxan dey, of sevimli parnaq yılan, hər ikisi şaşırımız bir halda tez ağaclığa çəkilib saxlanırlar. İsmet biraz sonra təkrar dışarı çıxar, ətrafına baxaraq, "Getmiş artıq əsər yox qəhrəmandan, mütləq bəni yormuş imtihan. Faqət bilməz ki, İsmet qanpolatsız məhfulur da dönüb dey etməz hər ikis. Aşçı xəncərlə, vay zavallı Orxan, şübhə yox unutmus çaşırdığından. Xəncəri yerdən alaraq gerçəkən pik gözəl pək səstli xəncər bir parçacıq polad lakin virəcəl bir vuruşda məhf olur bir insan birdən birəs Səlimi görüb xəncəri gizləyərək Ah Səlim deyir Səlim İsmet söylə qam poladdan nə xoş xəbər var nə yazmış nə etmiş bilməm Səlimə nə bə komşuya gitmiş niyə məktubdan bir xəbər bilməyə faqat bir təlaş var sənin üzündə nasıl təlaş İstəsən, i̇şte istə işte çöhrən, səndə bir iş var, gizliyorsun məndən. İnan ki, yoxdur burada heç bir gizli iş. Bəki səbəb nə söylərəngin qaçmış? Keçən gecə bir xeyli fikrə daldım, düşündüm, düşündüm, uykusuz qaldım. Odur ki, bəndə qalma müsbət bəniz. Səlim, xeyr, bu uydurma bir sözdür yalnız. Ah Neyləyim qardaşım, qampolatsız günün bir il keçər. Bir nişanlı qız nə də görünüş belə qayğı çəksin. Bir il başdan başa göz yola diksən. Allah üçün söyünə haqsız mıyım? İsmet. Səlim deyir ki, İsmetə qismətin qolundan tutub çəkərək, gəl çocuk olma. İsmet, sən get. Xançər düşür. İşdə əngəl. Xançəri yerdən alaraq, İsmet, İsmet, bu xançər nə yanında? Bu əjdər nə saxlamısan qoynunda? İsmet deyir, "Şimdi burdan keçərkən yerdə buldum. Mərakət etdim kimindir deyə aldım." Səlim, mən sənə bir doğru qız səndə dərdim. Səndəki aldatmaq da varmış. Səlim, inan heç bir sözümdə yoxdur xilaf. Mən yalan bilməm. Səlim, qızğın halda istəməz başqa laf söylə, açıq söylə, hər nə var söylə, doğru söylə. İsmət, çaşırma belə. İsmət, kendəsi Allah Allah, bir belaya tuş oldum. İsmət, inan qaldım şübhə içində. Cavab ver, sonra get, bir iş var səndə. Səlim, vas keç, burax. Səvim inatlı halda ismət heç olmaz. İsmat sinildə Allah isməti öldürsün. Təlimin əlindən qurtulub düşüncə bir halda efə doğru gedər. Səvim kəndil-kəndinə, ah qurnaz, bax nə qədər mahir, nasıl şivəbaz. Bir iş var ancaq səknər qız çığaz. Sir vermək istəməz, açmaz ağzını. Xeyr, bu halda mən görmədim onu. İsmat çağıraraq, İsmat, İsmat, nə var? Sözün var sənə? Allahımı seversən çıx get bir yana. Gəl vəli İsmetbəri gəl. Səlim get. Səlim İsmetə yaxınlaşıraq. Getmək kolay, ancaq sən etiraf et. Anaq başından keçəni büsbütün, yoxsa mən sənə rahat verməm bu gün. Qıymaxmı istiyordun sən kəndinə? Bu xəncərlə oynamaqdan məqsətnə. Səlim çıldırdınmı? Əvəz çara bu. Məndə bir şey yox qardaşım Əminov. Kimin bu xəncə? Xəbərin yoxmu? Yox. Ağ ah, bu yalan bir sözdə hərli bir oq ağzından uçub qelbime saplanır vücudumda qan coşar alovlanır söylə İsmet. Yox xəbərim dedim ya. Belə isandır içitsin bu kavğa. Nasıl and içməkmi? Səlim İsmetin yaxasından tutub sirkələyir şübhəsiz İsmet özünə eyvah. Səlim Səlim deyir ki, söylə. İsmet söylə ki, vallahi billah bu xəncərdən heç xəbərim yox mənim. Həm də kimindir bilməm asla. İsmət: Səlim, bu dünya dağılsa bəndin and içməm. Səlim, hiddətli şəkildə: Mən də inam istirarımdan vaz keçməm. Səlim, çocuk deyil, hərki saldanmaz, pillahdı qurtub. İsmət kəndi-kəndisinə: Ah, inatla qalmaz. And içməsəm sız durmaq olmaz onu. And içsəm olurum Allah düşmanı. Paqət xeyir, mümkün deyil and içmək. Hərini var, saçıb söyləyim gərək. Səlim: İsmət, söyləni çıl sustun. Ah, Səlim! Bəndən qorxma, heç qorxma. İsmət deyir: "Az ah, söyləyim, söyləyim qardaşım, ancaq bu sirri bir sən bilməlisən, bir mən." Səlim İsməti bir tərəfə çəkərək: "Gəl bəri, heç qəm eyləmə." İsmət deyir: "Faş edisə bu sirr, inan ki, pək böyük fəlakət verir." "Pəki anladıq söylə artıq. Şimdi bağçaya çıxmışdım. Orxan göründü." "Nəslə Orxan? Bu kim, hansı Orxan?" Komşumuz Xanzadə zəngin bir cavan. Çox gözəl bildim, o bizim ahbabdır. Sonra gördüm yavaş-yavaş yaxlaşır. -yavaş Əvvəl sonra məktubdan Qampolatdan əhval sordu, cavab verdim, biraz qüvvətindən, varından çox söylədi. Sonra birdən elanı eşq eylədi. Gəl qaçaqalım dedi başqa bir yana. Pəki cavab vermədim mən ona. Əmin ol, pək gözəl cavablar verdim. Dəfol dedim, gözlərinə tükürdüm. Nəhayət pək çox yalvarıb yaxardı xancanı tez qanından çıxardı verdi bana öldür dedi orxana öldür işgəncədən qurtulsun canı öyləmə öyləmə ahrezil xain pəki nə aptın sən dedim get miskin çəkil get dedim ədəfsiz həyalsız sonra çəkildim evə etinasız aferin dostumuz aferin orxan sonra ismat der ki evdə gəcəktim az bir zaman çıxdım bir də baxdım ondan yox xəbər ancaq qalan yadigar bir bu xəncər Heç sənəri yox, faqirlər acizdir. Səmbəkli səmaayı. Ondan xəbər ver. Sonra evimizə get, burada gecikmə. Həm də söz açma bu işdən heç kimə. İnsan kəndisini hiç eyləmir, Rəsuba. Haydi. Get evdə bəklə, burada durma. Pəki itayət borcumdur, qardaşım. Evə doğru gedərək kəndi-kəndinə ahnələr çəkəcək, ağrımaz başın deyir və içəri girib. Səlim kəndi-kəndinə Orxan istər xan olsun, istər sultan. Həq qızıqlıq əf olmaz heç bir zaman. Şimdi yalnız buluq gizli bir yerdə anlatırım həddini bir xəncərdə. Orxanın xəncərinə diqqətlə baxaraq gerçəkdən pək kəskin silahdır yenə. Ən nihayet qismət olsun, özünə, bir də dostu Əyli baxan adğlar eşitsinlər də qoy ibrət alsınlar. Xəncərini qoltuğunda gizlədər, ətrafına baxaraq uzaqlaşar. Sonra Orxan və İzzət ağaclıqdan çıxarlar. Orxan qəhqəhə və istəsa ilə Od alıv saçıyor qəhrəman Səlim. Eyvah, demək son nəfəsimdir mənim. Səlimin getdiyi tərəfə baxaraq, "Get bakalım, get Arabul Orxana, get pul sənə dost görünən düşmanı, məhfet parçala, anlasın həddini, bundan sonra kiçik saymasın səni." İzzət deyir ki, düşmən hər nə qədər aciz olsa da, məğrur olub kiçik sanma xanza da. Orxan sözün doğru, pək doğru, lakin izzət kim səv qadir Allah Həm də yazmış ki, söylərsən İsmetə, toy başlanmalıdır gəldiyim həftə. İsmet utanıb başını aşağı dikər. Gəl utanma, hiss etsən sizi tanrım. Gəl öpəyim səni, gəl qızım, yavrum. İsmeti qucaqlayıb öpərək, gül rəngin afət görməsin, solmasın. İsmet, heç bir günüm sənsiz olmasın. Gəl evə, elmasım. İsmet deyər ki, rüxsət versəniz, indi gedib evimizə söylərəm tez. Yenə tez gələrəm çünki anamgil həp müntəzirdir, kimsə rahat deyil. Pəki quzum get söylə anlat bütün. Qoy sevinsinlər, fəqəstən çaboxdun çünki evdə biraz hazırlıq gərək. İsmet gedərkən çox gecikmə. Səlimadət ki, haydi get parlaq çiçək. İsmet uzaqlaşaraq kəndi-kəndinə, ah fəqət intiqam dilərsə Orxan. İsmet xoşbəxtlikən olur bağrıqan, ey bizi yoxdan yaradan bir Allah rəhm ilə səndən başqa yox bir pəna. Orxan ilə İzzət yenə görünürlər. Orxan: Ah, demək ki, Qampolatdan xəbər var. İzzət: Əvət, yarın şübhəsiz gəlir çıxar. Orxan: Bərar yox, onu bən sağ qoysam əgər, dünyada yox məndən alçaq bir nəfər. İzzət yana tutaraq: Mərd atalar bir məsəl söyləmişlər, daldan atılan daş topuğa dəyər. <laughs> Burda deməy biz portqalları İzzətin tikində görək atalar sözümüzə istifadə eləyir. Məsəldən daha doğrusu. Orxan deyir ki, bir ay tutmaq lazım gəlsə acsız, bəklərim onu rahatsız uyqusuz, amam verməm ki, sağ qavışdın evə nazlı yarını öpsün seve-seve. İzzət, ah sənliyiçin qandırmadın xısməti Niçin əlindən çıxardın fürsəti? Bir həftə əvvəl qızı birdən-birə alıb qaçaırsaydın başqa bir yerə. İndi gözəl-gözəl sürüb keyfini, qampladdan çıxanmışsın heyfinə. Orxan, of, ağrıdan sanki çatlıyor başım. Yiğit hər zaman yiğitdir qardaşım. Yenə az çox əldə fürsət var hələ. Yalnız açıq göz ol, sən vaxtı bəklə. Xeyr, bəlkədikcə həbslən bitər. Haydi gəl gedəlim, artıq gəliyəcək. Burda deməli Orxan getməyə çalışır İzzətlə bərabər. Burada İsmət çıxır gedir. Orxan hiç İsmətin getdiyini görmür. İzzət ona deyir ki, İsmət getmişdi. Sən deyir, nə olub? Nədir bu halın? Onu sonra aparır bunu. Deyir ki, İzzət gəl çox söylenmə, çox uzaqma. Sündü bulmalıyım bənamı deyir və gedirlər. Orxan deyir ki, heç olmaz, ərd kişidə olur. Bir söz bir məram əzmi elədim məhfuz taaləm tamam dönməm geri hər yan bana açıq yol izzətin qolundan tut çəkərək haydi gəl gedəlim faqat əmin ol ya gərək ismət eşkümə inansan ya qan polad al qanlara boyansın dairəliklə əsərin birinci hissəsi burada tamamlanır orxanun sözüylə tamamlanır